Tokyo 2020 Olimpiyadasında çıxış edən karateçilərimiz artıq vətənə qayıdıblar. İdmançılarımızı Heydər Əliyev adına Beynəlxalq Hava Limanında Karate Federasiyasının əməkdaşları ilə yanaşı idman sevərlər qarşılayıblar. Demək olar ki, bu yarışı çox yaxşı hiss elədim və tam formadaydım, baxmayaraq ki, ikinci oldum. Necə ki, buradan çıxanda demişdim və qaydandan sonra demişdim ki, mən oraya gümüş üçün yox, qızıl üçün gedirəm. Amma qismət Allahdan bugün bizə şükür olsun. Bundan da pis ola bilərdi, medalsız qayıda bilərdi vətənə. Və bu qələbə tək mənim yox, bütün Azərbaycan xalqının, bütün müsəlmanların qələbəsidir. Rafael Ağayev həm də final görüşü barədə fikirlərini bölüşüb. O, İtaliyalı Luigi Busanı bundan sonra düşmən kimi qəbul edəcəyini bildirib. Mən heç bir rəqimi aşağılamaq istəmirəm, aşağı düşünmürəm. Mən onunla revanş hesablamıram, çünki bizim hesabımız 11 dəfə mən qalib gəlmişəm, 5 dəfə o. Bu revanş sayılmır, amma bugünə qədər Busa mənim tatamidə rəqibim isə bugündən sonra düşmənimdir. Yarışdan öncə, yəni yola düşəndən qabaq, biz bilirdik ki, bizim idmançılar bir nömrədir. Yəni Rafael əfsanədir, Rafael bütün dünya bilir. Orada da Yaponiyada elə həmin zalda Rafael 2008-ci ildə 2 qızıl medal götürdü. Mən tam inanırdım ki, yenə biz mütləq gəlib o yerə çatacaq ki, həmin qızılı götürəcək elə o zalda da. Ancaq təəssüflər olsun, söz verdik ki, qızıl olacaq. Bu idmandır, bilmək olmur. Qeyd edək ki, Tokyo Yay Olimpiya Oyunlarının karate turnirində təmsilçilərimizdən Rafael Ağayev və Irina Zaretska gümüş medala yiyələnmişdilər. Daha bir idmançımız Firdovsi Fərzəliyev isə mübarizəni qrup mərhələsində dayandırmışdı. Fərrux Həsənli, Ruslan Rüstəmov, Elgür Hümbətov, Baku TV.